Salam, dəyərli Xəntəvə izləyiciləri. Sizinlə azad jurnalist, siyasi bloqer Orxan Ağayevdir. İlham Əliyev yenə də dinc oturmur. İlham Əliyev həqiqətən də kiber cinayət işlədib. İsraildən deməli cihaz yazan aparatlar alıb və Azərbaycanda eləcə də xarici də siyasi fəallar, jurnalistlər dinlənilib. Bu Amnest International-a artıq məlumdur və siyahıda min nəfərin adı keçir. Azərbaycan hakimiyyəti həqiqətən də qeyri-qanuni işlərlə məşğuldur. Bunu artıq beynəlxalq təşkilatlar yayır. Bunu Orxan Ağayev demir, ya da digər jurnalistlər demir. Artıq bunu dünya danışır ki, İlham Əliyev kibir cinayətlə məşğul olur. İlham Əliyevə kim ixtiyar verir ki, kiminsə telefonunu qulağa astırsın ya da özü qulağa alsın. Nə əldə etmək istəyir İlham Əliyev bununla? Təbii ki, İlham Əliyevin rəqibləri də var o sahədə. Nə plan qururlar, necə işləyəcəklər və İlham Əliyev bundan xəbər duysun deyənə ona görə bu proqramları yerləşdiriblər və həmin bu proqramlar həmin telefona yerləşdirəndə nömrə vasitəsilə yerləşdirilir bütün e, kamera qeydləridir, qalereya yadı, hamısı keçir həmin bu proqrama, WhatsAppda səs, şəkil. Ona görə də İlham Əliyev cinayətkardır. İlham Əliyevi həqiqətən də məhkəməyə vermək lazımdır. Bu hakimiyyət altını bu səfər həqiqətən də pis vurdu yerə. Çünki min nəfərin telefonuna qulaq asmaq həqiqətən də bu dəhşətli bir şeydir. Görün bu hakimiyyət necə qorxur ki və bu insanları izləyir. Hələ siyahı tam dəqiqləşməyib, amma dəqiq odur ki, min nəfər izlənilib Azərbaycan da və İlham Əliyev bunun cavabını necə verəcək? İndi özü otursun, fikirləşsin. Bəli, bu İsraildən alınan cihazlar bütün dünyaya kimə lazımdırsa satılıb. Ümumilikdə 50 min insanı izləyib bu cihazlar bax İlham Əliyev də bundan məharətlə istifadə elib. Bəli. Çünki İlham Əliyevə bu lazımdır. İlham Əliyev maraqlıdır insanların şəxsi həyatları. Hər yerə öz uzun burnunu soxmasa deyə bilməz. Gəlin birləşək İlham Əliyevi sərlətli əməllərinə görə onu məhkəməyə verək. Qoy bəlkə də ağlı başına gəlsin diktatorun axırına çox az qalıb birləşin ki qüzümüzə qüz qatın